Salam əleyküm, xoş gəlibsiniz. Gələn ayaqlarınız var olsun, əl çalan əlləriniz var olsun. Arzum budur ki, belə gözəl toy məclislərindən cəmi subaylara qismət olsun. Əllər, təzəmanız var, sonra danışarıq. Xanımlar və cənablar, həmişə olduğu kimi sizin görüşünüzə təbii ki, qucaq dolu, duzlu məzəli əhvalatlarla gəlmişəm. Bir neçə dəqiqədən sonra onlardan bir neçəsini sizə təqdim eləyəcəm. Bir xəbər də oxumuşam. Deyirlər ki, güya bu yaxınlarda Xəzər dənizində bir gəmi batıb, içində 30 ton qızıl və 4 milyard dollar pul olub. Yalanın yekəliyinə bax. Deməli, bu xəbəri eşidən Amerika kino rejissoru James Cameron, o Titanic filmini çəkən, Dave yığıb öz dəstəsini başına, bu Leonardo DiCaprio, nə bilim, Kate Winslet, bunları hamısını yığıb, deyib ki, gedək Azərbaycanda çörək var. Titanic'in ikinci seriyasını çəkməyə. Nəysə, gəliblər bu vadalazlarla filan beş məkan düşüblər Xəzərin dibinə ki, bu qızılı pulu axtarsınlar, tapa bilməyiblər. Tapdıqları ancaq qarpız qabığı olub, qarğıdalı kötüyü olub, işlənmiş uşaq pampersləri olub, bir də ki, cırıq-cındır turtulmuşları olub. Və kör peşman şəkildə qayıdıblar öz vətənlərinə. Bir daha deyirəm, Azərbaycanımız haqqında pis fikirdə olanların hamısı kör peşman da qayıdacaqlar öz evlərinə. Alqışlayaq günü-gündən çiçəklənən Azərbaycanımızı. İndi isə keçək müsbət notlarından məclisimizin ilk qonağı artıq buradadır. Deməli, bizim gəlin bacının dost doğma dayısı arvadıdır. Kim deyər dayı arvadına xalq arasında nə deyirlər? Dayı dostu. Sonra nə deyirlər? Dayı canı deyirlər. Sağ ol, Rəşad müəllim. Çox sağ ol. Yer gəlmişkən bütün gələn qonaqlarımızı salamlayıram. Xoş gəlibsiniz. Və indi gəlin musiquyla, alqışlarla, dayı canını, dayı dostunu məclisə dəvət eləyək. Salam elə ki. Barmağımı görürsünüz də, soxaram gözünüzə. Sən öl, bu köyün kərim oluyorsunuz. Salam elə ki, xoş gəlibsiniz, ay-day dostu. Sağ ol, nöş çağırmışsan. Çağırdım ki, belə əziz doğma gündə bu gözəl məclis münasibəti ilə... Öz başı o yiyəsən, birini də asqır. Asqır. O adinoşna atır, zavaskoy elədi onda. Yer gəlmişkən istərdim ki, bu gözəl məclisdən sizin də subaylarınıza qismət olsun. Hə, gözəl məclisdən, daha belə məclisdən yox, qərdişim. Buna nə olur ki? Nəysə, nəysə. Deməli, mənim baldızımın qızın toydu bu. Hə. Hə. Mən də onun nəyəyəm, da, sarvadı. Çox vaxt elə olur. Hə, burada olmalıyam da. Bəli. Xoş gəlibsiniz. Hə. Biz... Bu toyu necə deyərlər, biz deyəndə ki, mənim ərbim boynundadır da, baldızımın əli ölüb. Allah rəhmət eləsin. Hə, eləsin də eləməsin, elə deyirlər, ölüb. Bəlkə də bunlardan baş götürüb qaçıb, ey. Ola bilər. Bunlar bilirsən, nə deyirlər, ey. Ola bilər, ola bilər. Belə dayıya nə demək olar? Baş qızının toyunu eləyir, Allah belə dayının canını sağ eləsin. Eləsin. Halal olsun. Eləsin, nə deyirəm ki? Ay, balam eləsin də. Mən də deyiləm. Halal olsun belə dayı. Halal haram xoşları olsun. Halal haram xoşları olsun. Hə, qız, nə, nədir? Heç, heç. Nəsə qulağıma başqa söz gəldi. Yox, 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 yox. Mən bu toya ürəklə gəlmişəm, nə danışırsan? Mən bu toya ürəksiz gəlsədim, belə papuqay kimi qeydərdi. Yox, yox, nə deyiləm? Cehizlər, barmağını nəyə uzatdı, onu aldıq. Hamısı da belə... İtalyanski meybillər, ha. Çox mübarək. Qırqızırlar. Hamısını dayısı alıb. Çox mübarək. Dayısı alıb. Bax, elə fürsətdən istifadə elədi, anası da. Dedi ki, məndə də biraz parıldatın, məndə də parıldatın. Parıldayır, onu da parıldayır. Çox mübarək. Can sağlığından. Süzəparan olsun. Baldızıma deyirəm, süzəparan olsun, bacım. Süzəparan olsun. Mübarəkdir. Ha, neyində sür? Ay, bacı. Mən eşitdiyimə görə gəlin sizin evdən çıxıb. Adı çıxmalıdır. Pısardan çıxmalıdır, bizim evdən çıxmalıdır, bunların evi var. Çıxacağımız elə bunlarla çıxsın.
bunlardan çıxsın, çıxacağım. Yox, demək istəyirəm ki, yəni bax belə gözəl toy məclisi Allah təala qismət eləyib dana öyünüzə. Niyə qanınızı qaraldırsınız? Nüşün, qardaşım, qanım qara deyil. Qanım qara deyil. Hər şey yaxşıdır, hər şey yüksək səviyyədədir. Həyat yoldaşınız eşitdim ki, Rusiyyətdədir. Hə, Rusiyyətdədir. Rusiyyətdədir. Yumuşağı yer görür ki, yazığı. Bir sürüdülər. Bunun toyunu elə. O burada ev al, o burada maşın al. Bunu kəstir, onu yapışdır. Yazıq uşaqlarına çatdı, öləcək, öləcək. Görməyəcək uşaqlarının xeyri işini. Qanınızı qaraltmayın. Onda kişinin yerinə siz təbrik eləyərsiniz. Elədim də təbrik eləyirəm. Amma bir ağız oxumaq istəyirəm. Nöşünki. Bunları tanıyanı, qardaşım. Bunları tanıyanı bu mahnının vurğunuyam. Ölürəm bu mahnı üçün. Hansı mahnı? Nə vaxt bunları görürəm, o mahnı düşürməyəm yadıma. Amma üzümə baldızıma tutub deyirəm ki, heç də bunun sözlərini özümə götürmə gündən bacışqa. Götürmə ya. Yer üzündə bir it varsa, gəlib tapıb qapar məni. Min nəfərə bir dərd olsa, hökmən gəlib tapar məni. Yer üzündə bir it varsa, gəlib tapıb qapar məni. Min nəfərə bir dərd olsa, hökmən gəlib tapar məni. Yüz il keçsə də qəribdi, məni çox yuyub səribdi. Yuxuma ilan giribdi, yəqin çalar omar məni. Omar məni, omar məni. Fitnə verən anasıdır, bu da onun balasıdır. Bunun toyu olasıdır, siblən məni. Salasıdır, fitnə verən anasıdır, bu da onun balasıdır. Bunun toyu olasıdır, ziblənmədi. Salasıdır. Ə, yazıq nə zulüm çəkilmiş, bir tuş ver görüm oradan. Belə duzlu, məzəli, kədərli əhvalatdan sonra mən istərdim ki, bir tuş verəsiniz, keçək növbəti. Dediyim kimi, görüşünüzə duzlu, məzəli əhvalatlarla gəlmişəm. Bugünləri sizə bir monoloq danışmaq istəyirəm. Monoloqun məğzi nədir? Bir sual əmələ gəlib, bir müddət arvadları müşahidə eləyəndən sonra, yox, səhv eləmədim, qadın yox, arvad. Yəni, həyat yoldaşı. Monologum belə adlanır. Arvad kimə deyirlər? Bazarı 4 kruq vurandan sonra alverə başlayana arvad deyirlər. Qaynanası gələndə WhatsApp statusuna bayquş şəkili qoyan insana arvad deyirlər. Nəyəmən güldünüz, ha, gəlinlər. Əri ilə dalaşanda yağış yağırsa, Facebookda nə axmaq havadır. Əri maaş alanda ona pul veribsə, yağış yağanda necə romantik havadır statusunu yazan insana arvad deyirlər. Evə bir aylıq bazarlıqla gəlirsən, sağ ol yerinə, adam yaratmazsan, bir dənə də çörək almamışsan, sözünü deyib adamı sındıran insana arvad deyirlər. Kalqotka dalından gedib 500 manatlıq şumotka alan insana arvad deyirlər. Yalnız maaş günü kişinin piyan olmağını hiss eləməyən insana arvad deyirlər. Ağır xəstələnən, amma hələ ölməmiş qohumunun artıq keçindi xəbərini hamıya, hətta rayondakı qohumlara çatdırmağı bacaran insana arvad deyirlər. Evdə bişmiş 100 paxlavadan 90-nın qohumlara paylamağı bacaran insana arvad deyirlər. Uşaqların köhnə cırılmış pal-paltarını tullamağa əli gəlməyən və onları rayondakı bacı və qardaş uşaqlarına yollayan insana arvad deyirlər. Hansısa bir məsuliyyətsizlikdən irəli gələn uğursuzluğu
caduya, gözə, pis nəfsə bağlamağı bacaran insana arvad deyirlər. Qaynana sözünə yüzdən çox sinonim bilən insana arvad deyirlər. Kim idi orada əl çaldı? Ürəkli olun, ay bacı, qorxmayın. Səhər naharı hazırlaya-hazırlaya, artıq sabah şam yeməyinə nə bişirəcəyini düşünən insana arvad deyirlər. Və sonuncu bəndi oxuyacağım. İnanın ki, bu mənim özümü də şoka salır. Səhər tezdən çıxırsan, işə gedirsən. Arvad evdə təkdir. Axşam işdən gələndə görürsən ki, evdə bütün mebellərin yeri dəyişir. Siz gülürsünüz. Qadınlar üçün bu bəkəmdə doğmadır. Kişilər üçün bu yad bir hissdir. Niyə? Gəlirsən, görürsən ki, o stenka içində servislər cıngıldıya-cıngıldıya. O neçə tonluq divanı, o stolu, stulu, kresloları, o xalça palazı, nə bilim divardakı şəkili falan, elə bilirsən ki, evdə fırtına olur. Möcüzə, az dersən sən bunu nətər eləyibsən tək başına, nə qayırıbsan bunu, bu möcüzəni deyir, nə bilim, istədim evin dizaynı biraz dəyişim. Ona görə də həmişə demişəm, deyirəm və dəyəcəm, qadın böyük qüvvədir. Deməli, qonağımız kimdir? Çox sevilən, populyar bir müğənnidir. Hamı tərəfdən çox sevilir. Adını mən deyəcəm, familiyasını siz deyəsiniz. Adı Mətanət. Ay. Əsədova. Mətanət Əsədova. Əylən kimi tez dur. Yoxsa zalda adam qalmayacaq. Hoş gəlirsən. Az nə tıpı eləyirsən. Qorxma, gözümüzdə yoxdur. Mənim gözümdə yoxdur. Səni demirəm. Kimi deyirsən? O da gözlərə bax. Kimi konkret de görüm kimi deyirsən? Aşkım, gözlərə bax. Bax, baba, ulduzlar. Şov biznesdə. Bunların gözü bilsən necə çatladı. Niyə? Axı, nə olur? Nə olacaq? Mən çünki mənim dünya boyda sənətim var. Mənim oxumağım mənim bədbəxtçiliyimdir. Oxumadan, at mənim oxumağım, mənim səsim ancaq mənə bədbəxtçilik gətirir. Az oxumadan, qutar oxumaqla da. Bacarmıram. Allah Taala məni belə yaradıb da. Mən nə edeyim? Azərbaycan mədəniyyətində iki şəxs var və öz çiyinlərində aparır bu mədəniyyəti, bu incə sənəti. Kişilərdə manafdır, qadınlarda Mətanət Əsədova. Bu reallıqdır, bunu Google da deyir. Mən bezmişəm bunların paxıllığından, qardaş, mən bezmişəm. Deməli, mən fikir vermişəm, əgər şov biznesdəkilərin əhvalı, keyfi köhdüsə, deməli, sənin başına nəsə bir pis iş gəlib ki, onlar sevinirlər. Yox, əgər tərsi nədirsə, yəni qanları qaradırsa, deməli, sənin həyatında gözəl bir hadisə baş verib. Ya təzə klip çəkdiribsən, ya da ki, Moskvada yevrey toy tutursan. Bacın sənə qurban. Hansı bacın? Bacın sənə qurban olsun belə. Elə lazım deyil, elə belə. Sənin ayaqları buyur, suyunu içim. Sən, bax, burada gəziləsi bir insansın. Sən nə danışırsın, ay qardaş, nə danışırsın? Mən də elə bunu demək istəyirəm da. Mən də elə bunu demək istəyirəm. Əl çəkmirlər ki məndən. Düşün, yaxamdan düşün. Deməli, mən sənə bir söz deyim. Sualım var sənə. Bilirəm, bunu hamı deyirib sənə o sualı, bezdiriblər səni. Amma mən də deyəcəm, rast mənə qardaş dedinsə, bu sözləri səni özündən eşitmək istəyir. Buyur. Bax, o YouTube-da bir video var idi. Ki, işmək məsələsi, zad, nə? Sən Allah, o nə məsələ, sən canın? Ay, bezmişəm, mən bezmişəm. Onu bu səviyyəyə çatdıran mənim düşmənlərimdir. Burada, mən burada bir söz demək istəyirəm, qardaşım. İmkan var da, bunu da deyib gedirəm. Deyir, bunu deyib gedirəm, daha mən evdən bayraq çıxmayacaq.
Balacalar danışar, böyükler danışılar, böyükler. Balacalar yazar, böyükler yazılar. Balacalar əkər, böyükler əkilər. Başa düşürsən? Tüpürüm sənin qəzəlinə. Sən ezanı keçmirsən, evci. Yox, bunlar məsəldir. Ha, kim pisin nədir? Məsəldir. Qoy danışsınlar, qoy nə deyirlər desinlər, amma mənim dünya boyda sənətim var. Onu bildiyə görürük, sənətini də görürük. Sən denən görüm o video nə məsələ idi axı? Video nə məsələ olacaq? Qoy deyim də. Deməli, nədir, nədir mən? Mən, ay sizə qurban olum, bacımız sizin ayağınızın altında ölçün, amma çox tapdalamayın. Nədir, nədir mən? Zakuska saraq çəbilirim. O sözü də çıxardan, o qurtum-qurtum, matişki kimi içənlər var. Bir qurtum içindən üstündən duzluq duyar, bir banka qatıq yar, qoyur, yandırmasın işlərin. İçimiz yansın sizin, bir də. İçimiz yansın, daha öldüm sizə cavab verməkdən. Abalam, amma matişkilər, kişilisiniz, kişilisiniz, gəlin oturaq dübə-dübə çək də, görə kim yıxılır? Mətanət yıxılır, yoxsa siz yıxılırsınız? Bezdim Eda, əl çəkildi. Mənim sənətimlə maraqlanın. Mənim dünyam balaca olar, mənim evim balaca olar, amma mənim atdığım addımlar çox zəngindir. Bəli. Çox zəngin. Bəli, bəli. Bu bacın sənə deyir, İndi qardaşım. İndi onlara fürsət düşmüşkən burdan nə demək istəyirsən? Söyəcəm, söyəcəm, söyəcəm. Daşla doludur. İndiki zamanda tügü yerine taş tükürler. Haradaydın? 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 Hamamdaydım, görmürsen? Onu bilirim, hamamdaydın. 5 saat bundan qabaq haradaydın? Nevelerimi aparmıştım Qənimətlər Parkına.
Hansını, hansını? Birinci apardım o Qarabağdan o gələn qənimətlər parkına. Oradan getdi Zəngəzurdan olan qənimətlərin parkına. Oradan da çıxdıq, əl çəkmədilər. Baba, baba, bizi apar Göyçədən olan qənimətlər parkına. Getdim da dedim. Bir də hava çıxacam bari, qoy gəzdirim uşaqları, qoy görsünlər, tariximizi bilsinlər, əskərlərimizin qəhrəmanlığını bilsinlər. Maşallah, bəli, maşallah, bəli. Maşallah. Maraqlı nə var idi? Maraqlı bilirsən nə idi? Həmən o qənimətlər parkına mühafizəçi ermənini qoymuşdular. Ne dersin sənə? Külümü qoyma onun tepəsinə. O mühafizə eləyən idisə, öz texnikalarını mühafizə eləyərdilər də. Daha biz onları qənimət eləməliyik ki, Allah vurmuşlar. Zarafat edirəm, mən zarafat eləyirəm. Kim idi onu ermənini bura bıraxan sən də? Deməli, apardım nəvələrimi, nəticələrimi, hamısını. Dedim ki, uşaqlar, görürsünüz bu qənimətləri? Bunu 30 il bundan qabaq bizim... Ordumuz dəvir yumruğu 2020-ci ildə nətər düşmənin təpəsinə qoydusa dadan. Oxay! Hamısını yığdı gətdi ki, baxın, düşməni nəhv eləmişik. Şəhlər nə dedin? Şəhlər, şəhlər. Şəhlər dedi ki, baba, bəs biz o Göyçədəki bağımızda olanda yayda, orada o axranlik, o bağban, dedi, hər o işləri görən o Aşot bizə dedi ki, uşaqlar, ara, biz o vaxtı bu texnikanı özümüz azərbaycanlılara hədiyə eləmişik. Yalan sananın qarnına şiş batsın ilə. Gör nətər yalan danışır. Sənə demədim ki, onu rədd elə baxdan. Ədə yazıqdır, hara rədd eləyim? Evi yox, eşi yox, yurdu yox, məkanı yox, məskəni yox. Elə qalıb orada bir qarın yeməyə işləyir də yazıq. Nə qarır ki, nə qələt eləyir? Çəliyim də təpəsindədir həmişə. Yazıqdır, deyilmə, qoy it kimi qalıb orada butqada yaşayır bir qarın yeməyə. Ay, sağ ol, elə ömrü boyu onlara yazıq deyə-deyə qudurtmuşuq. Qudurtmuşuq. Da qoymarıq qudurtmağa. Dəmir yumruğumun təpəsində olar həmişə. Azaz, gəl, başladı. Məsəl var xalq arasında deyirlər ki, uzaq. Qohumdansa öz kaşlokun özünə yaxındır, yaxın qonşu, yaxşıdır və bugün gəlin başının uşaqlıq dostumu deyim, qonşusumu deyim, ana əvəzimi deyim, padruqasımı deyim, bilmirəm. Çox yaxın bir qonşusunu, bir xanımı bura dəvət edirik. Muzuqu! Salam Mələk. Dilə dur. Xoş gəlibsiniz. Ay bacı. Sağ olun. Mən sizi çağırdım söz deməyə. Bu qız kimdir? Boy. Qızımdır da. Görürəm, oğlundur. Deyirəm, yəni oturardı yerində. Təbrik edib, çürk edərdim. Harada oturardı? Harada oturmuşdur. İşki işənlərin yanında oturardı. Sən onu istəyirsən ki, mən ərə gedən qızımı onlara əmanat eləyim. Başın xarafdır. Ərə gediləsi qızım var, ey mənim. Gətmirsən qızını burada reklam eləməyə. Reklamı niyə eləyirəm ki? İkinci-ikinci danışırsan. Ehtiyacı varmı mənim qızımın reklamı? Maşallah. Yox, yox. Süpər. Neçə yaşı var ki? 29... 2 gündə olub. Elə bir maşın alıyor sizi deyil. Nədir ki? 2012 dekabrın axırı. Təmənə məzələnmə ya. Yaxşı, buyur, onda da gəlmirsən sən. Nədir mənim qızım? İki institut qutarıb. İşi, güzü, nə bilim, üç otaqlı evi qrand həyatda, özünə iki dolu cehizlə. Minnət olsun qızımın alanı. Qəti reklam eləmədin qaq, qəti. Niyə reklama ehtiyacı var ki? Hələ gedəsi qızım var, mənim. Yaş, buyur bacı, buyur təbrik elə, buyur. Deyəm, mikrofonu verim sənə. Ala. Səlam, yələk! Mikrofon var, yaxşı. Hə, mikrofon var. Hansı əsrdə yaşayır? Mən qız vaxtı müğənni işləmişdim. Baş elə. Eşək səsim vardır. Buyur, buyur. İndi daha qalmıyım.
Axşamınız xeyir olsun. Yavaş danış, dana mikrofon. Ya, eşidir cəmaat. Dəqiq eşidir. Uzaqda oturanlar hamısı eşidir. Hamı eşidir. Görürlər də məni. Hə, hə. Axşamınız xeyir olsun. Xoş gəlibsiniz hamınız. Gələn ayaqlarınız var olsun. Bizi, gəlinimizi ürəkdən təbrik edirəm. Gəlinimiz bizim qapı qonşumuzdur. Mənim qızım kimi tərbiyəli, mənim qızım kimi ağıllı, mənim qızım kimi iş bacaranın biridir, valla. Gəlini gör, mənim qızımı gör. Gör, gör qızımı, gör. Sənin qızın kimi də gəlin bacı heç vaxt öydən bayraq çıxmayıb, çöl bayraq üzü tanımır, pastayarını evdə oturub, elə evdən çıxıb, promoy bura gəlib. Bu hardan bilir, az? Sən hardan bilirsin? Sən bizdə yaşamamışsın, nəsə yadına gəlmir? Allah, sən yox. Allah, mənə o xoşdaqını nəsib eləmir. Buyur. Kızım, şimdi oynamak... Oynamak olacak, niye olmur ki? Görürüm, çok halal bir insansan, valla. Toya pul yazdıracaktım. Oy. Allah, bu senin halalın. Götür. Sağ olay. Halal hoşun olsun, valla. Sağ olay bacı. Arxası cana bakmıram o pulun. Sen bura təbrik eləməyə çıxan kişilerin bəzisindən qeyrətli hərəkət elədin. Ha, təbrikə deyirəm, muskantları demirəm. Ona görə də mən bu çörəyi halallıqla yemədim. Ye başına dön. Nə qayrıram ondan ötəri? İndi mən sana məclisdə bərk gedən qonaqları göstərəcəm. Doğrudan. Bir balaca qabağa dur. Qabağa dur. Qabağa dur. Deməli, elə bir ki, bizdən sola, sola. Sağ, sol. Sol, sol. O tərəfi gördün mü? Bu ya. Da göstərmədənə barmağını. Buranı desə. Git gözlərinin yanından dur, çıxırma. Dəqiqləşdirək də. O stol, gördün ki, o bir neçə stol, onlar vergilər işçiləridir. Vergilər nazirliyindən. Vergilər də işçilər. Salam nələr ki. Hə. İndi baxırıq, bir çıxan biri bu tərəfə, bu tərəfə. Belə. Ay bacı, bu tərəfə deyirəm. Ora yox, gözlərində çarşıdır bax. Bir de baba, mən hara baxıram ora. Baba ora, hə, salam mələk. Bu qohumlardır. Arasında seçim turu eləmək olar. Seçimə vaxtımız yoxdur. Yaş gedirik. İndi onlardan çıxanla sağ tərəfə bəyimizin tələbə yoldaşları sütül cavan oğlanlar. Hansılar? Sütül sağ tərəfə. Ged orada oyna bir. Onlar aş şeydilər, sən de. Salam mələk. Hoş gəlibsiniz. Həmişə gözəl günlərdə, xeyir işlərdə görüşək sizlə. Qızındır. Gözünə yekə aç, az. Haqqına görmə qədər seçim var orada. Mən üçün nə var? Oynayasınız yoxsa yox? Nə bilim, oynayaq da. Bir həzim bir şey ver. Ay, ay bacı, ay bacı. Qəşəng oyna. Belini düz tut. Qoz belini düzəlt. Bu ağaclara baxma, Pufina. Qızıllarını göstər ki, görsünlər ki, biz də imkanlıyıq. Az, ağaclara baxma, qiblə bu tərəfdədir. Sirkələ, sirkələ, sirkələ. Sirkələ, sirkələ, sirkələ. Ayağını çox atma. Reqlament, ay bacı. Hırıldama, hırıldama, gülümsə. Gözün kimisə tutdu. Kimisə tutdu. Bax, deyirəm bura, bax, bana. Gedək stollarla arası ilə oynayaq, gedək. Oynayın, gedək. Bu sonuncu hadisələrlə əlaqədar Azərbaycan lüğətinə yeni sözlər daxil olub. Devalvasiya, krizis, sakreşiyonu. Bildiyiniz kimi bəzi banklarda, bəzi şirkətlərdə sakreşiyonlar oldu çoxlu. Gördüyünüz bu həmən Pavidləli Ponçik ansambli də mənim yaratdığım şirkətdir. Və bu günləri həmən sözlər bizim də şirkətə təsir edib. Devalvasiya, krizis və sonuncu qorxulu olan söz sakraşıyımı. Özünüzə deyirəm,
Orada dalınızla danışmalı şu an. Bak, bu günləri xalqın gözünün qabağında açıq söhbət edirəm. Bu günləri bizim qrupda, şirkətdə sakraşeni olacaq. Odur ki, bir dənə tuş verin. İndi çox xahiş edirəm, bir dənə tuş verin, amma ikinci sintezator lazım deyil. Gördüyünüz kimi çox gözəl də səsləndi. Heç bilmədi ki, burada adam oturub yoxsa yox. Odur ki, mehman, qadan qalın, xahiş edirəm. Üzüm ayağının altına, çörək kəsmişik, neçə illərdir bir yerdə. Özünsə. Özünsə. Tərbiyəsiz. Adam bax, belə yoxlar, mərfətsiz gör məni bir dənə işdən çatmağa görə. İndi bir dənə klarnetsiz tuş verin görüm. Gözəl. Gözəl. Aşqından görürəm ki, çox sivilizasiyalı gədəsən, çox belə oxunmuşsan. Bundan başqa da sənətin var, rahat gedib işləyərsən. Odur ki, qardaş, incimə, xahiş edirəm, sən də çıx get yavaş-yavaş. Amma xahiş edirəm. Sən, bilirsən, çox çətindir səni kimi insanla ayrılmaq. Nə deyirsən, ağzından sıçsın, yaxınına tökülsün. İndi bir dənə tuş verin, amma üçünüz də yox. Qarmon sənsiz bir tuş versinlər. Gözəl, ritim var, musulqi var. Xahiş edirəm, qarmonunu qoy, məclis bas bayraq. Məclisdən suroşmu? Get, sənə yaxşı yol, sən rolların taysan, nə deyirsən, kres tutmuşam olsun. Özünə dərsin, hansı nə deyirsən sən. Panetta 2016 mükafatı lauriyatı Tutik. Nə deyir? Sən özün çələvək orkestrsan, sən bunu papalan böyrək dana kəlbəndin, gərək bunlar... Cəmatın qabağında dedin ha. Alqışlarla musulquçuları məclisə qaytaraq. Gedin, öpün onun o parıldayan başından. Kurban olasınız onun sintezatorunun qaraqlarını çələyə. O olmasaydı, sən hər də fabrikada zatı oturmuşdunuz. Bir tuş verin görmə. Həmən bu situasiya uyğun bir mahnı yazmışam, şiir daha doğrusu. Aranjimanını da bizim Eldar müəllim eləyib. Sizin alqışlarla o mahnını sizlər üçün ifa eləyərdim. Ömrümdən nə qədər kredit vermişəm, faizlər ömrümü pis günə qoyub. Həyatda bir şeyi yaxşı bilmişəm, bu banklar hamını nəyi var soyub. Həyatda bir şeyi yaxşı bilmişəm, bu banklar hamını nəyi var soyub. Pul almaq istəsən, banka zalog qoy. O pula istəsən, elə nişan toy. Pulu gec qaytarsan, faizin artar. Amma qaytarmasan, zalogun batar. Pulu gec qaytarsan, faizin artar. Amma qaytarmasan, zalogun batar. Kim ipotekaya girib ev alır, bununla özünü zibilə salır. Baba balana və gəlirlər dilə, borcu qaytarırlar 25 ilə. Baba balana və gəlirlər dilə, borcu qaytarırlar 25 ilə. Banka borcun yoxsa sənin dünyada,
Dünyanın xoşbəxti sənsən dünyada. Banka borcun yoxsa sənin dünyada. Dünyanın xoşbəxti sənsən dünyada. Banka borcun yoxsa sənin dünyada. Dünyanın xoşbəxti sənsən dünyada. Banka borcun yoxsa sənin dünyada. Dünyanın xoşbəxti sənsən dünyada. Dünyanın xoşbəxti sənsən dünyada. Dünyanın xoşbəxti sənsən dünyada. Növbəti qonağımızı məmnuniyyətlə bura dəvət edirəm. Çünki manistar da bilir ki, o qonaq bura gələndə restoranda xalça yerinə paşqa ilə evrolar və dollarlar olur. Onu çox gözəl hamımız tanıyırıq. Bizim köhnə milyonçu dostumuz. Musuqu ilə dəvət edirik. Salam. Mənim, yaxın gəl, başına dönüm. Sən həmən milyonersən. Sən niyə bu gündəsən, hə? Sənin o gülüşün hanı? Sənə nə olub, sən banka... Kəsirliyən adamdan elə səs çıxar, nədən sənəsən? Qardaş, qadan alım, sən həmən o paşqalarla evrolar, sən o itinin boğazına qızıl zəncir, sən o Belarusiyanı alıb Rusiya arendaya verən dönsən, sən niyə keyfin yoxdur belə, sən niyə bu gündə? Mən yoxam, mən silinmişəm, ə? Kasıqlayırsan. Genəlmək mənə düşmədə. Nə olacaq, canı sağ olsun, canı sağ olsun, heç dənmə. May, de görüm, nə olub, bankrot olubsan? Krizis sana da dəyib? Krizis mənə elə dəyib, elə dəyib. Elə kasıqlısın, yəni indi heç afçanta bir çay qoy verməyə də pulun yoxdur? Toya pul yazdırım, qalsa... 10 manat verirəm. 10 manat böyük puldur, açsan üçün. Qabaq nə qədər verirdin, 100 manat? Qabaq mən bankamatdan pul çıxardan da bankamata 100 manat çay boy verirdim. Qabaq mən vergi verəndə dövlətin büdcəsinə çay boy atırdım, hə? Onda belə çıxır ki, bankrot olursan. Bankrot sözünü indi bilmişəm. Əvvəl bankrot sözünü poliçüzəsdə işilərdim. Mən indi bilmişəm ki, qardaşım, ürəyimi açım nə sənə? Danış, danış. Rüfət Axundovun adı Rüfət imiş. Qabaq nə tər çağırırdın? Belə. Üç dəfə yiyirəm, təsəvvür edirsən? Qabaq beş dəfə yiyirdin? Yox, bütün varlılar kimi. Diyeta saxlayırdım, bir dəfə girdim. Mən indi bilmişəm ki, Azərbaycanda Lənkəran limonu varmış. Hə, qabaq yəqin Ordubat limonu yerdi. Dubai? Qabaq mən limon yemirdim, şəkərim yox idi. İndi şəkərim. Həkim deyib, şəkərin dərmanı limondur, bala, çoxlu limon ye. Oyun birinci dəfə idi, itimə sümü vermişdim. İtə sümü verərlərdə, bu vaxta qədər nə verirdin ki? Gündə bir axran kəsim verirdim. Ha, mənim it demişkən, itinin boğazında neçə metrə qızıl sep vardı. O sep indi durur, haradadır? Sep? Sep durur. İndi arvatdadır. İndi it arvatdır. Bütün günü hürür. Sən kişi görsən, sən pulu yox deyib, elə kişi mənə lazımdır. Düymələr də görsən də, yavaş-yavaş borclarımı verirəm. Canı sağ olsun. Bu bir yanayı, o gün Bakıda İstanbul'a düz
8 saat uçmuşam. Hə, bəs elə. Qutar, qutar. Onu mən də bilirəm ki, burdan ora uzağı 3 saat yol idi. Nə 8 saat, hə? Əvvəl heç üstümə qışqırmazdı. Ekonom klasda 2 saat adama 8 saat kimi gəlir. Nə dərsiz? Bu cəhənnəmi. Samolyot indi. Stüardessa deyəndə ki, ekonom klas gözləsin. Birinci biznes klas çıxacaq. İndi gördün biz nələr çəkdik. Məkəma, məkəma. Bu ad günümdə heç, heç bir köpək oğlu sən gəlib mən təbrik eləmədi. Müəllim, o krizisdir, ola bilsin ki, kontrlar yoxdur. Yox, nə ki? Yox, çörəyimin duzu yoxdur. Əşi, bilirsən, sən at düşü söhbət elədinsə, elə mən də sənə səmimi cavab verəcəm. Məllim, qurban olum, incimə. Bu, bəzi milyonerlərin çoxu elə bilir ki, onun o ətrafındakı dost, tanış, qohum hamısı onun elə özünə görədir. Hə, vallah elə deyil. Valla o dost, tanış, qohum, əqrəbə hamısı onun puluna görə yığılır onun başına. Düz deyilsən. Bənə, bənə. Məclisə gələndə qarşılayırlar, məclisdən gedəndə yola salırlar, məclisdə sağlığına 3 dəfə, 5 dəfə toz qaldırırlar. O milyoner axmağın biri olsa da səndən, ləfəsi səndən uzaq. Qəbuldur, qəbuldur. Məclisdə səy-səy anikdot danışanda da hamısı yanında yalandan üzünə gülür. Devalvasiyanın yaxşı tərəfi də var. İndi xalqlar da, dövlətlər də bilirlər ki, dost kimdir, düşmən kimdir. Bənə, qadanalım. İndi sənə bir misal çəkim. Yadına düşür sən qabaq bura gələndə, paşqanı cırıb turlayanda absantlarını oyun çıxardırdı burada. Pa, telefonun üçün addelini bakal, sigaretin üçün addelini bakal. İndi bax. Qaqa, orada müəllimin sigareti qalıb, onu bir dənə... Zəhmət olma. Zatuma nə oğlu. Az pul vermişəm sənə. Haram xoşun olsun. Bizim arxamızda oturan bu muzikantlar var, riski baxma. Elə bizim bunlar onlardan dala qalan. Sən qabaq burada paşqanı cırıb turlayanda onlar nə oyun çıxardırlar? Yadına düşür. Klarnet çalan düşürdü qarmon çalanla qabağa. Ay, pulu oradan itəliyirdim, paşqanı gəlib düz gözünün içindən çıxırdı. İki öldü, yadına qalan. Qarmon çalan. Qarmonun qırçınlarına pul yığmaqdan ötürü qarmonun ikinci kuru qaçırdı. Yadına düşür. İndi bax. Ay, müəllim yadınızda da, müəllimə bir dənə tuş. Çox sağ ol, elə bir meyil bastınız. Bax, demirsən, qorxsan. Müəllim, başına dönün. Qabaq yadına düşür sən bu restoranına gələndə. Afican o qara çörəyi belə doğruyurdu, qızardırdı. Üstünə nehrə yağı. Dənə-dənə zirnisti qara ikra, üstündən zubatiska. Nə deyirlər? Kanapilə deyirlər, nə deyirlər? Kanapi. Kanapi. Ay, afsan, sən restoranın qapısından girəndə uşaq qabağında durdu ondan. Yadına düşür. İndi bir dəqiqə gəl. Ay, müəllim buradadır, ha. Həmişə edirsən, ay, gədə. Ondan, bir dənə o kanapi, ondan zət gətir. Bahadır, sən də... Bu nədə, karabay oxşuyurdu. Ala məllim, bu adımcan ikrası. Ay, sağ ol. Pis, odur ki, olmasın. Olmaz. Ay, gədə, gəl götürmür. Pis odur ki, olmasın, məllim. Odur ki, insan elə yaşamalıdır ki, hörmət onun özünə, şəxsiyyətin olsun. Puluna yox. Biz sənin çox çörəyini yemişik və o çörəyi itirmərik. Haram xoşumuz olsun. Ha, deyirəm, itirməliyik. Halal xoşunuz olsun. İndi müəllimə bir erkək yana bir tuş. İndi isə müəllimlə qol qanadasın. Nədir? Sözün qalır. Qaytarın da mənim pullarımı, nə olur? Pul qalır, səylərin qırılmasın. Bir dənə oyun havası, müəllimlə özüm oynayacaq. Şəhərdə Respublikanın əməkdar artistləri Rafael İskəndərov,
Coşkun Rəhimov.